Daxili İşlər Naziri, polisin başını dayanan Vilayət Eyvazov sözün həqiqi mənasında qudurubdur. Həm ona, həm onu bu vəzifəyə təyin edilən Prezident İlham Əliyevə iki kəlmə sözüm var. Sözün həqiqi mənasını polislər əməlli başlıqlı qudurğanlıqlar eləyir. Daha Azad Səs kanalında hər ay Bakıda bir 15-20 dənə video polislərin qudurğanlığından, polislərin cinayətindən danışırıq, faktlar göstəririk, sübutlar təqdim edirik. Qudurganlığının həddi hüdudu yoxdur. Ən son bir məlumatı diqqətinizə çatdırım, amma sıralama ilə davam edəcəm. Oktyabrın 20-sində inzibata həbsdən azadlığa buraxılan, ictimai fəal Əmrah Təhmazov, hansı ki, şərlənilib həbs olunmuşdu, artıq adi hala olubdu. Polisə müqavimət, nə bilim ciblə narkotik atırlar, silah qoyurlar vəsaitlər. Əgər xoşbəxtsənsə 20 günlü, 30 günlü həbsdən e, yəni qurtulursa. Əmrah Təhmazov Bərdə rayon polis dairəsində başa gələnlərdən danışıbdı. Bildirir ki, ombudsmanın köməkçisi bizim təcrixxanağa gəldi. Yataq üzlərini o gələrkən sərirdilər, burdakı işçilər gündəmdən sonra çıxarırdılar. Lori dildə desəm, quş yuvasına bənzəyirdi bizi saxladıqları yer. Saxlanma yerinin pəncərəsi belə yox idi. İçərədən də çox pis qoxu gəlirdi. Nə isidici var idi, nə də yorğan. 30 gün ərzində cəmi bir dəfə anamla danışmağa icazə veriblər. Atama bir blok siqaret aldırıblar, amma atam bilir ki, mən siqaret çəkən deyiləm. Daha sonra siqaretləri rəisin dükanında satıblar. Təcridxanada, həbsxanalarda rəislərin dükanları var. Onlar da nazirliyə ötrülürlər. Onlar da prezident aparatına ötrülürlər. Vələverdi, verə Azərbaycanda verəverdi. Nə isə, rayonda dərəbərlikdir. Sanki oğru qanunları ilə idarə olunur. Mənə gətirilən pulun heç bir manatının, heç bir manatının da görməmişəm. Ümumilikdə yaxınlarım mənim üçün 200 manata yaxın pul verib. Ümiyyətlə orada isti su da yox idi. Adətən şampunu da yanıma buraxmamışdılar. Tualetdən sıçan çıxırdı. Butulka taxırdıq tualetə ki, sıçan çıxıb kamerada gəzməsin. Qısası orada nə etsələr, başlarına nə gəlsə, heç kimin xəbəri olmaz. Bunu həbsdən çıxdıqdan sonra Məs fəal Əmrah Təmirəzov yazıbdı və bu yazsından sonra da onu yenə tutub basıblar. Damacel sən niyə bizim oğurluqlarımız, bizim niyə şərəfsizliyimiz haqqında yazırsan? Polisə Daxili İşlər Nazirliyinə Azərbaycan dövlət büdcəsindən milyonlarla hər il pul ayrılır. Amma basıb yeyirlər. Məsələn başda basıb yeyən Daxili İşlər Naziri Vilayət Eyvazovdur. Həm dövlət bu büdcəsini yeyirlər, həmçinin də ki, polis ümumiyyətlə rüşvətin, cinayətin içindədir. Baxın, ən son yenə Tərtər rayonunun polis idarəsinin rəisinin Azərbaycanın yenə yəni dövlət malı olan dəmirllərin oğurlanmasını, polis maşınlarının, dövlət dəmirllərinin oğurlanmasının videosubutunu göstərdim. Bir çıqqırığı çıxdı mı? Daxil işlər nazirliyinin, baş prokurorluğun, prezident aparatının. Hə? Hansı ki, orada miniya düşdü dedilər, adamı öldürdülər, həmin o videoya çəkəni. Azərbaycan mediasında bir yarım milyondan çox o videonu izlədilər, təkcə Azad Söz kanalında. Yevlaqda 2 gün öncə Necat Əjdərlı adında stomatoloğu polisi aparıblar, nəyiniiblər, başına nə oynatıblar, gəlib də öz kabinetində özünü asıbdı. Məktub yazıbdı ki, daməni boğazına yığıblar, daha yaşaya bilmirəm polislər. Rəqsənanın videosu bütün Azərbaycan mıldı. Polis rəisini necə cəzalandırdılarmı? Hə, yox, e, bura Azərbaycandır. İlham Əliyev, vilayət evazı oğlu gücün çatmır sənin. Bunu be, bu, yəni Ramil Sübə bundan əvvəlki Nazir, vilayət evazı o qədər şərəfsizlik, namussuzluq, oğraclıq eləmirdi ha. Və onun poli Azərbaycan belə polis sistemi yox idi. Azərbaycanın 7-dən 77-yə qədər hamı polisa nifrət eləyir. Bu təhlükədir, ölkə üçün təhlükədir. Bilirsiz, Azərbaycan vətəndaşı, bir vətəndaş öz polisinə nifrət eləyir, güvənmir, qaçır. Yəni baş, başı dara düşdüyündə, hər hansı bir cinayətə haqsızlığa uğradığında polisa zəng eləmir. Qorxusundan ki, polis əksinə gəlib onu günahkar çıxaracaqdır, pulnalacaqdır, dama basacaqdır. Belə ölkə idarə eləməyə olarlar. İlham Əliyev, Vilayət Əyvazov, bu Azərbaycan polis sistemini bərbad vəziyyətə saldığından xəbərin yoxdur, görmürsən sən.